sıra değil. Ama yıkılacağını unutmadık. Unutturmadık. Öğüdük. Kıvızı almaya geliriz. Salam hörmətli qonaqlar, dəyərli tədbir iştirakçıları.
her birinizi şanlı galibimize hesrolunmuş Zeferin Mübarek Can Azerbaycan adlı tedbirimizde hoş gördük. Tedbirimizi Azerbaycan Respublikası'nın dövlət himni ilə açıq elan edirik. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Bəli, hüququndan keçdirən əsgərlərimiz, yaşamaq hüququndan keçdirən. İndi bizi zəfərə çatdıran şəhidlərimizin ruhunu bir dəqiqə eskütlə yadıyam. Allah şehitlerimize rahmet eylesin. Azerbaycan'da Zəfər gününün təsis edilməsi haqqında Prezidentin ilk fərmanı dekabrın 2-sində verilmişdir. Bu sərəncama əsasən Zəfər günü hər il noyabrın 10-unda keçirilməlidir. Lakin dekabrın 3-ündə noyabrın 10-u Türkiyədə Mustafa Kemal Atatürk'ün anım günü olduğunu nəzərə alaraq Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Zəfər gününün tarixinin dəyişdirilməsi barədə qərar qəbul etmişdir. Şuşa şəhərinin və onun azad edilməsinin tarixi əhəmiyyəti nəzərə alaraq qələbənin, yəni Zəfər gününün hər il noyabrın 8-də təntənəli şəkildə keçirilməsi qərar alınmışdır. Tədbirimizin rəsmi hissəsinə başlayırıq və çıxış üçün söz verilir istedadları tanıyan ve tanıdığı İctimai Birliyinin sədri Vüsalə Qələndər ilə. Salam dəyərli qonaqlar, hörmətli tədbir iştirakçıları, gözəl gül bağlarımız, əziz şəhid ailəmiz var. Hər birinizi salamlayıram. Tədbirimizə xoş gəlmişsiniz deyirəm. Biz istedadları tanıyan vətəndaş İctimai Birliyi olaraq 6 ildir fəaliyyət göstəririk. 380 nəfər istedadlı gənclə çalışırıq, davamlı tədbirlərimiz olur. Məlumdur ki, 2021-ci ildən dövlət qeydiyyatına almışıq, iki böyük bir layihəni icra edib, artıq hesabatı uğurla başa vurmuşuq. Və bugün növbəti bir tədbirdə sizinlə görüşməyə çox şad olmuşuq. Dəyərli qonaqlar, mən çox danışmaq istəmirəm.
bizim çok değerli qonağımız var, şəhid anamız var. Mən ilk olaraq sözü məhz şəhid Fəxri Məmmədovun anası Kəmalə Fəxriyə vermək istərdim. Kəmalə xanım elə bir oğul böyütmüşdü ki, o hər zaman bizim ürəyimizdə yaşayacaq. Çox istedadlı idi, gözəl ifaları ilə yaddaşımızda qalır və şəhidlər heç vaxt ölmür. Salamlayıram hər kəsi, xoş gəlmisiniz, tədbiriniz uğurlu olsun. İnşallah ki, Müsalə 6 yaşlı tanıdım sənin layihən. İnşallah 60 il olsun, bu körpə vidanlar yaşlı vəziyyətdə gəlsinlər, otursunlar, nəvələrini gətirsinlər, bu tədbirə qoşsunlar. Anaların əziyyəti yerdə qalmasın. Təbrik edirəm Azərbaycan xalqını. Zəfəriniz mübarək olsun. Sağ olun. Bizim uşaqlarımızın, istedadlı balalarımızın sizə kiçik simbolik də olsa bir xatirə hədiyyəsi etmək istərdilər. Mən həmin balalarınızı dəvət edirəm. Yəni, bildilər ki, bugün siz burada olacaqsınız. Yaxşı ki, varsınız. Çox sağ olun. Çox sağ olun, Səhər xanım. Təşəkkür edirəm. Bəli, əziz qonaqlar, tədbirimiz davam edir. İndi isə söz verilir. Bütün tədbirlərdə bizimlə bərabər olan dəyərli psixoloqumuz Nailə Qasımovaya. Təbrik edirəm, həmişə belə zəhmətlər keçilərdən olsunlar. Təbii ki, bizim bu bayramı qeyd etməyimiz, bu tədbirləri qeyd etməyimiz bizim 44 günlük vətən müharibəsində əziyyət çəkən valideynlər, şəhid olan övladlarımız, qazilərimiz və hərbdə əziyyət çəkən bizim əskər övladlarımızın sayəsində biz bu bayramları təşkil edib keçiririk. Biz onlara borçluyuq. Yaşasın Azərbaycan və bizim valideynlərimizə də eşq olsun ki, həmin uşaqlarda, evladlarda psixoloji müdafiə, iradə, istək, vətən məhəbbəti və mehribanlıq, cəsarətlik hissini inkişaf etmişlər. Və mən arzu edirəm ki, gələcəkdə də biz evladlarımızı bu tərbiyə vasitəsilə inkişaf etdirək, həmişə vətənimizlə birlikdə olaq. Yaşasın Azərbaycan. Çox sağ olun, Nailə xanım. Sizə təşəkkür edirik. İndi isə xanəndə metodist Vəsilə Quliyeva səhnəyə dəvət edirik. Come on!
Zaferin mübarek can Azerbaycan, bu milletin değeri, icik kızları.
Sən sağ ol, əzizim. Deməli, tədbirimiz davam edir. İndi isə Fidan Kişiyevanı səhnəyə dəvət edirik. O, öz qaval rəqsi ilə çıxış edəcək. Sana koştum narmani mani
Esmer çok teşekkür ederim sana. Gör nece güzeldi. Azat Azerbaycan'ın azat Qarabağ'ın nece güzel yetiştirmeleri var. İndi sen Qarabağ rayonu Ekipatan kəsəbəsi Faiq Rəfiyev adından 166 nömrəli liseyin 5-ci sinif şagirdi Səma Əliyevanı dəvət edirik və bunu da bildirim ki, bugün Səma qızımızın ad günüdür. Alqışlarınızla onu səhnəyə dəvət edirik. Mən Əliyevə Səma, Səvur qızı. Qaradağ rayonu Lütfatan kəsəbəsi Faiq Rəfiyev adına 166 nömrəli məktəb liseyin 5-ci sinif şagirdi. Mən burada məktəbimizin direktoru Zeynəb xanım Əliyevaya və bütün müəllimlərimə təşəkkürümü bildirirəm. Qarabağ Azərbaycandır. Neçə ildir həsrətində qovrulurdu. Vətən sözü eşidəndə sanki göyə soxulurdu. Ah orada keçib. Uşaqlıqda keçən çatı, gözün aydın arzularım, azad olub Qarabağım. Mənfur düşmən məğlub olub, görüb Türkün bayramını. Biz vətənə ana deyib, uca tutduq bayramını. Yumruq kimi sıx birləşib, əmrində hiç komandanın. Gözün aydın arzularım, azad olub Qarabağım. Gözüm aydın arzularım, azad olub Qarabağım. İzim yer gözümün yaşını silir, bir daha ağlama şəhid anası. Türk mənağına göz yaşlarını, qəlbimi dağlama, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan millətdir. Axı, axı şəhidlərin yeri cənnətdir. Ona yazsaq yaxın şəhidimizi. Sevgili şəhidin yaşına bağla, ümidi Kəbənin daşına bağla, üç rəngli bayrağı başına bağla, səhvlərə bağla şəhidimizi. Şəhidin məzarları pildir, ocaqdır, vətən torpağında yanan çırağdır. Şəhidlər ölməyib, diridir, sağdır, ağlama, ağlama şəhidimizi. Səma əzizim, təşəkkür edirəm sənə. Uğur yolların açıq olsun. Bir daha ad günün mübarək olsun. Bu günü bizdən keçirdiyin üçün çox sağ ol. Alqışlayaq Səmanı bir də. İndi isə Azərbaycan televiziyasının əməkdaşı Vəfa Sərdar Səfərovanı dəvət edirik. Buyurun Vəfa xanım. Hər vaxtınız xeyir olsun. Qızım məndən qabağa düşdü. Öz kritikası ilə ifa elədi. Allah bütün balaları saxlasın. Deməli, bu günlərim 8 noyabr Zəfər gününün qələbə münasibəti ilə hamı burada toplanıb, bu tədbir o münasibətlərdir. Bu qələbəni bizə dadıran ən öndə mən şəhidlərimizi deyirəm. Onlar, çünki onlar canlarını verdilər. Bu həyatda ən yaxşı olan, necə deyim, ən dəyərli olan insan üçün onun sağlığıdır. Öz sağlığından keçən, öz canını fəda edən, uğrunda, torpağı uğrunda ölən bütün şəhidlərimizin qarşısına başlayıram. Allah onlara rəhmət eləsin. Onlar cənnəti qazandılar. Allah onların yerdə qalanlarına, doğmalarına, balalarına, analarına, yoldaşlarına, əzizlərinə səbir versin. Və necə deyim, bir söz var, mən bu yaxınlarda sosial şəbəkədə bu sözü oxumuşdum. Deyir, əgər o tüstü sənin ocağından çıxmırsa, sən onu o qədər də başa düşmürsən ki, o nə deməkdir. Yəni, ola bilər bizim ailə üzvlərimizdən şəhid olan yoxdur, biz onların ağrısına elə də dərk eləmirik. Təsəlli vermək çox asandır başqasına. Amma yəni, əlimizdən gələn olur, başqa bir edə biləcəyimiz bir şey yoxdur. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin.
Mən düşünürəm ki, onlardan sonra bizim qazilərimiz, Ali Baş Komandan, dövlətimiz bu qələbədə payı olan hər bir kəs çox belə, necə deyim də, bir tarix yazdılar bizim üçün və biz də bu tarixi şərəflə daşımalıyıq, qorumalıyıq. Mənim burada iştirak edən bütün uşaqlara, bütün gənclərə, hamısına uğur arzulayıram. Düşünürəm ki, gələcək həyatlarında hər şey onlar üçün ən yaxşısı olacaq. Çünki ən azından azad bir dövlətin vətəndaşıdırlar, suveren bir dövlətin vətəndaşıdırlar. Artıq başı uca, başı dik gəzə biləcəklər. Bugün həm də eyni zamanda mənim işlədiyim Azərbaycan Radiosunun 96 yaşı tamam olur, 6 noyabr. Və mən bu münasibətlərində bütün Azərbaycan televiziyası və radio işçilərinin bayraq münasibəti ilə də təbrik edirəm. Bütün mətbuatda olan bizim dəyərli, əziz, həm yəni jurnalistlərimizi, onlardan da Müsalə və Naifur sizi də təbrik edirəm. Belə, bu qədər. Həmiyə uğurlar arzulayıram. Qələbəmiz mübarək olsun. Allah daha gözəl qələbələri dadmağı bizlərə qismət eləsin. Sağ olun. Çox sağ olun, əziz bacım, dəyərli bacım. Mən bir şey də vurgulamaq istəyirəm. 44 günlük vətən müharibəsi dövründə mən Vəfanın demək bütün paylaşımlarını izləyirdim. Vəfa cəhvə bölgəsində olurdu. Mütəmadi olaraq əskərlərimizə dəstək üçün kampaniyalar təşkil edirdi. Buna görə də Vəfanın bir gürültülər dışlarına yol açmaq istəyirəm. Onun ümumiyyətcə Azərbaycan xalqı üçün, əsəmətli ailələr üçün çox böyük köməyi olubdur. Təşəkkür edir Vəfa, Allah var eləsin sizə. Təşəkkür edirik Vəfa xanım. Can Azərbaycan. Çıxış edir ansamblının solisti Cabbarova Tuluxan. Müşahid edir Şuşanın Dağları ansamblı. Konsertmeyster Ömər Nəbiyev. Thank you.
kimi istedadlı gənclər arasında Şuşa Zirvəsi adlı müsabiqə keçirmişdik. Həmin müsabiqənin qalibləri buradadırlar. Və bunda qeyd edeyim ki, elə müsabiqə günü qoyulub bu rəqs qrupunun adı İncir Rəqs Qrupu. Çıxış eləyəcək Bilalzadə Ləman və Rəsulova Fidan. Alqışlarla səhnəyə dəvət edirəm. Thank you.
Üniversitesi'nin yeni üzvüdür. Ona göre ondan bir solo ifade isteyeceğim. Thank you.
İzzet, Edile, teşekkür ederim size. Benim iki teşekkürüm de var idi. Şaşır Restoran'ın rehberliğine teşekkür ederim. Alkışlarınızla. Ve bütün tedbirlerde bizimle beraber olan Şuşa'nın Dağları Ansambılı'nı yürüldü alkışlayan. Böyle tedbirimiz devam ediyor. İndi ise sazda ifa edecek Kamran Mustafa'yı.
gerek çay fasiyesi elan edelim ve sonra yeniden tedbirimiz devam edecek. Aslan.
işlər qalınlar, bax, qalınlar bizim ünvanını, rəsli, bəstəkarlar. Özləri Gədəbəylərinin şəhər kəndindəndir və bu rəqsi də o kəndinə görə gəlir. Yəni, adımla qoyub şəhər. Alınan, gələk, Azərbaycanda nə qədər kitara çalanlar var, saz çalanlar var, o sizin ki, mahnıları ki, ifa edilir. Sizə alib bir tur verməli, dolya verməli. Allah haqqı, yəni o mahnıların bir tur qazanır, çörək qoyar. Babamıza çörək qoyar, Allah sizə can sağlı versin. Hüzur və mələdə qoyar. Buyur. Yılmaz Feyziyev'i davet edirik. Azerbaycan oğluyum. İfa edecek, canlı ifa edecek.
Alkışlarınızla sahneye Ələkbər İmanovu dəvət edirəm. Bu balaca əsgərimiz, mənim qardaşım. İndi sizin üçün şeir ifa edəcək.
hakkınızda söz verir. Ağlılara ve tənhalara dəstək ictimai birliyinin sədri Ruhiyyə Məmmədovanı səhnəyə dəvət edirik. Eyni zamanda uşaqların gələcəyi namilə ictimai birliyinin sədri Könül Quliyevə söz verir. Buyurun. Azərbaycana, demək olar ki, bütün Azərbaycan Gülzarı xanımı əvvəldən tanıyıram. Həqiqətən də bu yolda canlı qoyur, əməyini sərf edir, dəstək olub. Qonaqlara təşəkkür edirəm, valideynlərə təşəkkür edirəm, müəllimlərə təşəkkür edirəm ki, istedadlı uşaqlarımıza belə dəstək verirlər. Həqiqətən də adam çox duyğulanır, çünki öz xalqımızın ballarını, öz vətənimizin ballarını vətənpərvər ruhda böyüyürlər. Hamıza təşəkkür edirəm və hər yerə duyğulayam. Çox sağ olun, səlamlar. Mən də öz növbəmdə bir daha bütün tədbir iştirakçılarını salamlayıram. Gül bağlarımızın vətənpərvər ruhlarına öpürəm. Onların valideynlərinə təşəkkür edirəm ki, bu cür istedadlı, qabiliyyətli övladlar böyüdürlər, cəmiyyətimizə təqdim edirlər. Uşaqlarının gələcəyini işığa, parlaq üfüqə doğru aparırlar. Həzrəti Əli Əleyhissalama belə bir fikirlər var ki, övladlarınızı öz dövrünüz üçün deyil, onların dövrü üçün yetişdirin. Gələcəyimiz olan uşaqları hər zaman dəstəklər deyil. Onların istedadlarının, qabiliyyətlərinin üzə çıxarılması, cəmiyyətə təqdim edilməsi üçün dəstəyini əsirgəməyən Müsailə xanıma, eyni zamanda bu kimi layihələrin reallaşdırılmasına dəstək verən Azərbaycan Respublikasının qeydlərə dövlət dəstək agentliyinə təşəkkür edirəm ki, sizləri hər zaman diqqətdə saxlayırlar. Çünki bugün bizim istedadlı övladlarımıza dəstək vermək çox vacibdir və stimullaşdırılması çox da önəmlidir. Daha sonra mən bir məqama toxunmaq istəyirəm ki, Rüsalə xanım, bugün bildiyimiz kimi ölkənin bir çox köşələrində gözəl günümüzlə, milli qürur, zəfər günümüzlə bağlı təntənəli tədbirlər keçirilir və o təntənəli tədbirlərdən biri də sizlərin və gül bağlarınızın sayəsində reallaşdırılır. Bugün nə xoşbəxt bizə ki, bu tədbiri sizlərlə bölüşürük, bu günümüzü sizlərlə qeyd edirik və günümüzü rövnətləndirən sizlər, gül bağlarınızsınız. Bir məqama da qısaca olaraq toxunmaq istəyirəm, çox danışmayım. Bildiyimiz kimi bu qərarların sayəsində biz bütün bəşəriyyətlə haqqın və ədalətə isə hegemon dövlətlərin tatlarından qurtulan dövlətin Azərbaycan olduğunu sübuta yetirdik. Bunu da təbii ki, şəhidlərimizin canı qanı bahasına. Bugün şəhidlərimizin ruhu qarşısında sayğından baş əyirəm və burada iştirak edən şəhid anamızın simasında bütün şəhid analarının əllərindən öpürəm. Bizim vətəndaş cəmiyyəti nümayəndələrinin borcu hər zaman sizin yanınızda olmaqdır. Eyni zamanda sosial vicdanımız, sosial əlaqələrimiz, bütün gücümüzlə dövlətimizin birliyi, gücü, əzəməti üçün əlimizdən gələni əsirgəməməliyik. Günümüz qutlu olsun millətim, günümüz qutlu olsun millətim. Çıxışçı söz verilir Nərgiz Sadıqovayım. Thank you.
səhnəyə dəvət edirik alqışlarınızla.
edirəm, o da bizi qabağa çəkər. Olsun. Ölümdə mükəmməcəyə yetişir. Yetişir, doğrudan yetişir. Baş alqışlayaq, bir yaxşı, yaxşı. Bir dənə tövsiyəm sənə var ki, İfa evləyən vaxtı biraz təbəssümlü olsun. Yəni, qaşqabaq saxlanır, hə? Biraz gül atıca olsa da təbəssüm elə ki, ləyici sənə baxanda qanı qorxmasın, sevilsin ki, sən gülürsən. Yaxşı, yadında sana. Çox sağ ol, günətlərəm. İndi sən çıxış üçün söz verdim. Habil müəllim Şınıqlıya və İntiqam müəllim Abbasova. Xeyir olsun. Bu möhtəşəm tədbirdə söz demək də eyni zamanda özümə borc bildim. Çünki çox yüksək səviyyəli təşkil olunmuş bir tədbirdir. Birinci növbədə hər kəsi tələbə münasibəti ilə ürəkdən təbrik edirəm. Bu qələbəni bizə yaşadan, bu gözəl sarayda rahat şəkildə tədbirdə iştirakımız üçün şərait yaradan devlətimizə və şəhidlərimizə, şəhidlərimizin qarşısında baş əyirəm, onların valideynlərinin qarşısında baş əyirəm. Biz hər gün onların qarşısında baş əysək belə azdır. Qazilərimizə can sağlığı, devlətimizə daha da yüksəldik, devlətimiz elə bir gözəl müharibə göstərdi ki, bu müharibə ilə həm qeyrətini, həm mədəniyyətini bütün dünyaya çatdırdı. Və demək olar ki, belə bir müharibəni biz tarixlər oxumuşuq, belə müharibənin heç bir əvəzi olmuyor, əvəz edən bir devlət olmuyor. Hələ belə bir müharibə, belə bir şücayət, belə bir mədəniyyət, qeyrət göstərən bir dənə xalq var ki, o da bizik. Böyük devlətlərdə görürük, nəcə müharibə aparırlar. Elə 44-45-də Azərbaycanın hesabına ayrılmışdılar. Bu cəhə aydındır, bu görünür. Bu belə. Müsalə xanım, çox sağ olun. Müsalə xanım, çox böyük iş görür, sağ olun. Yəni, bunu görürük. Maşallah, istidatda üzə çıxartmaq çox möhtəşəm əlamətdən belədir. Bəzən istidatlar var ki, görürsən, biri bənna haradasa işləyir, orada üzüm-üzüm eləyir, oxuyur. Elə gözəl oxuyur, deyirsən ki, sən yaxşı oxuyan olarmışsan, deyir şərait olmadı, üzə çıxardan olmadı. Bəzən biri başqa bir sahənin adamı olur, halbuki onun sahəsi başqa bir şey ola bilərmiş. Yəni, onlar üçün şərait olmuyor. Həmin şəraiti bilirsiniz, təşkil edirsiniz. Gənclər də maşallah bir-birindən gözəl, amma yaddan çıxartmayın ki, Hüseyin xanımın zəhməti nə dərəcədə böyükdür inşallah. Bəlkə də bunların arasında elə bir istedadlar var ki, dünyaya səs salacaq inşallah. Var bu istedadlar görünür, hamısı bir-birindən gözəl. Bilirsiniz, bu mədəniyyət, incəsənət, xalqın görünən tərəflərindən biridir. Onu yaşatmaq, onu cəltmaq üzərində iş görmək çox böyük bir əlamət. Təbrik edirəm hər kəsi. Yeni bir rəqsin bəyək bizim balamız Işmıq Tərənlərini feylədi. Çox gözəl feylədi, amma mənim deyil yeni rəqsini feyləyəcəm. Artıq çünki onu feylədi. Təbrik edirəm, çox gözəl də feylədi. Biz ona ki, məktəbdə görüşmüşdik sənə biləm. O sözümüz də sözdür, inşallah sən ictimai televiziyaya çıxartmağı mən özlərimə götürmüşəm. Oradasa bir məşkilə, Allahın köməkdir, oraya çıxanda sənin əsl istedadın görsəsin. Və bütün balaların yolunda, yəni uğrunda hazırlıq istedadın gəşlərimizdir. İntiqam əlim, çox sağ olun. Siz də bu layihədə çox böyük zəhmət çəkmiş bir insansınız. Sözümüz varsa, yəni sizin də zəhmətiniz danılmazdır. Mən bir təhlədə ki, siz bir təhlədə ki, siz görürsünüz, Allah sizə çalsam. Olmalıyım, siz əsr Azərbaycan o musiqisinin keşiyində dayanan bir insansınız. Ona görə mən sizi çox istəyirəm. Düzdür, bir yerdə oturmamışıq, bir yerdə durmamışıq, amma sənətinizə görə, o Azərbaycanın əsr musiqisini keçir, ifa edirsiniz. Ona görə mən sizi çox istəyirəm, sizə can sağlıqlar duyuram. Allah bizim xalqımıza əsk eləməsi, gün o gün olsun, mənim bu asrım görür, bu vahiyyəri sizinlə bilgiyyədə. Mənim doğma şəhərində, doğduğum şəhərində, Şuşa şəhərində keçirdim. Qabrıdakılar, oturanlarımın hamısı ilə bilgiyyədə. Mən bu mənim asrımı inşallah bilgiyyədə bu tədbir keçirdim. Müsaadələrin mənim eləcəyəcək, kömək eləcək.
nasibimiz çok olsun. Biz ansamlarla, buradaki iştirakçılarla, layihamız üzerlerine, Şuşa'da, Cener yüzünde biz konsept edeceğiz inşallah. Buyurun. İntiqam Əlim, teşekkür ederim size. Bir de qeyd edeyim ki, İntiqam Əlim her defa tedbirlerden evvel Şuşa'larla tam təmənnasız məşğul olur. Onların böyle güzel, sərgəli iş ortaya çıkartmasında kömək edir. Çok sağ olun, İntiqam Əlim. Veya burada güzel rəqqası balalarımız var idi. İndi əgər hoşunuza gəlsə oynayarsınız. Çeviri ve Altyazı M.K.
istəyirəm ki, müəllif olduğum Salam Şuşa şeirini səsləndirim. Salam Şuşa, eşidirsən həmin səsi. Səni hər gün yuxulara səsləyən səs. Salam Şuşa, tanıdın mı həmin kəsi? Bu görüşə hər gün ümid bəsləyən kəs. Sən tanıdın, qocalaşdın. Bil ki, görüm bu qolları, qarşıma çıxan yolları qaça-qaça gəlmişəm. Cıdır düzün görmüşəm mən. Canlamışam bulağından su içəndə, dua edib Gövhərağa məscidində. Xəbər aldım, sən də bizi gözləmsən. Gövrək xarı mülbülləri öz köksündə gizləmsən. Keçən bu qəmli illəri susu, sakin izləmsən. İndi susma, danış Şuşa. Sən igidlər məskənsən başdan başa. Gördün necə vuruşdular mərd oğullar. Gördün necə olmuşdular düşmən mərd oğullar. Gördün mü haqqın önündə haqsız düşmən baş əyəndə. Gördün mü o boş başlara dəmir yumruqlar deyil. Zəfərə qızılcım olan İlqar, o adadda bir nəfəs var idi, unutmayın. Mən hükmətin baxışında necə şəhid kəs var idi, unutmayın. Topçu Vüsal duruşunda tarixi bir dərs var idi, unutmayın. Əziz Şuşa, sən azadsan deyiləndə ürəkləri alışdıran his var idi, unutmayın. Vətən, millət yolunda an içib gəldik, sənə çatdıq. Qarşımıza çıxan mənfur düşmənləri biçib gəldik, sənə çatdıq. Cəbrailin amalından keçib gəldik, Xudayarın xeyalından keçib gəldik, sənə çatdıq. Çatan kimi torpağını düşmənin qəbrali zəngəndirəmizdək. Yaralı kövrə qəlbini Üzeyrin bəstəsi ilə, bülbülün həzin səsi ilə, qarabaş kəsləsi eləsin. Sən sonsuz bir ümid oldun bütün ürəklərdə bitən. Sənsən şəhid anasının sağ olsun dediyi vətən. İgidlər sənə qovuşdu, sən əbədin içində. Bundan sonra biz də səni qayğılarıq gəncliyə. Sən özün də bizim üçün işıqlı bir gələcəksən. Əziz Şuşa, sən azadsan. Sən yenə dirçələcəksən. Minnətdaram, var olun, təşəkkür edirəm. Filan balamız yenidən şəhər demək istəyir, indi yarışlarımızdan o şəhərdə. Mən 315 sayı tam orta məşrəmdə oxuyuram. Və məşrəmimizin fəxri, vətənimizin şəhidi olan tədbirdə fəal iştirakına görə təltif olunur Ədilə Əliyeva. Uşaqlar təltif olunduqca alışları biraz yunatılır ağa gətirək. Diplom aldıqca səhnədə dayanan zəhmət olmasa
Mehdi Abbasoğlu dəvət edirik. İsmail Hacıyev tərtib olunur. Mustafa Yev Kamranı səhnəyə dəvət edirik. Resulova Fidan. Nərgiz Sadıqova. Simare Qarayeva. Yılmaz Feyzi. Tertip olunur Sema Aliyeva. Arkadaşım sen ne oluyor? Hazret Azizleri sahneye davet ediyoruz. Khadija Caferova. Mehman Avazade. Heybetova aileyi sahneye davet ediyorum. Dilrube Hidayeti. Turan'ın sabahat günü de onu yürültüle alışlayan umur yollarına açık olsun Turan.
Məmməd Oğan Fatihə. Kendi ruhu Esmer'i sahneye davet edeyim. Nabiyev Ömer.
Salıxan, siz də yaxınlaşın. Thank you.
gününüz mübarək olsun, əziz qonaqlar, əziz dostlar. Zəfər yolu haq yoludur, ədalət yoludur. Biz qeyri hökumət təşkilatlarına dövlət dəstəyi aidiyyətliyinə, təşkilatçılığına Şuşa səfərimiz oldu. Və bu səfərdə biz çox xoşbəxt idik. Çünki Şuşaya gedən yol, o zəfər yolu, haq yoluydu, ədalət yoluydu. Bu yolda canına keçən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Analarımız baş tacımızdır. Qazi qardaşlarımızı Allah qorusun. Mən bugünkü tədbirdə bizə dəstək olan, əməyə keçən hər kəsə, təşkilatımızın könüllü üzvlərinə, təsisçimiz Nargül xanıma çox əmək oldu və ən əsası bugün Şırşı restoranında bizə təşkilatı dəstək olan Şırşı restoranı rəhbərliyinə təşəkkür edirəm alqışlarımızla. Və şəxsən Elvin müəllim və Orxan müəllim, təşəkkür edirik bugün bizə ev sahibi etdiniz tədbirimizin təşkilində. Gürültülü alqışlar istəyirəm. Yenidən görüşmək üçün, sağ olun. Sağ olun.